Qarabağda bir vaxtlar mövcud olmuş separatçı rejimin Təhlükəsizlik Şurasının sabiq rəhbəri, terrorçu Daşnak Vitali Balasanyan Ermənistan Milli Təhlükəsizlik Xidmətində dindirilib. Onun vəkili mediaya açıqlamasında faktı təsdiqləyib, bildirilib ki, Vitali Balasanyan istintakçılar tərəfindən 4 saata yaxın dindirildikdən sonra xüsusi nəzarətə götürülməklə sərbəst buraxılıb. Dindirilmə zamanı bir sıra şübhəli və qaranlıq qalan məsələlərə aydınlıq gətirən Balasanyanın yaxın günlərdə üzləşmə prosesinə dəvət olunacağı gözlənilir. Balasanyanın oğlu da quldurluq maddəsi ilə şübhəli bilinərək həbs olunub.